İndi böreğimizi kəsək və sizinlə bir yerdə tamına baxaq. Hər vaxtınız xeyir, xoş gördük sizi. Bugün sizinlə börək hazırlayırıq, qarışıq börək. Bunun üçün bizə qatıq yumurta, gördüyünüz kimi kök artıq rəndələnib, kartof rəndələnib, əti pişirmişəm, soğan doğranıb və ədəbalarımız var, yağımız da var. Bugün xəmir hazırlamayacaq, bugün lavaşdan istifadə edəcək ki, işimiz tez olsun və gəlin başlayaq. Bu arada soğanı artıq qoymuşum qızarmağa. Bura isə 2 yumurta. Qatıq. Suyu da bir yerdə qoyacağım. Duru yağ. Tuz. Və bunu yaxşıca sosumuzu hazırladıq. İndi əti didirik. Kökün üzərinə sarımsaq və biraz qırmızı biber əlavə edirik. Kartofun üzərinə doğranmış süd, duz. Kökün də üzərini duz əlavə etməyi yadımızdan çıxmır. Və qara istiyot əlavə edirik. Ətin üzərinə bir azıcıq biber, duz və tuzumuz, soğan da əlavə edirik. Çiliklərimiz artıq hazırdır. Bunları ancaq qarışdırmaq lazımdır. Gəlin onları qarışdıraq. Artıq tavamızı qoya bilərim bura və lavaşımızın birini haradasa baxın, bu cürə tavamızın dibinə yerləşdiririk. Tavanın dibini bir azacıq yağlayaq. Yağlayaq və lavaşı da bir yerdə belə bir ki, hər tərəfinə sürtək. İndi digər lavaşı, lavaşın bir hissəsini daha doğrusu, beləcə alt sıraya kartofla çüydü, səfirik. Çünki kartof çiydi, kartofun pişməyini istəyirik. Və bunu belə yaxşıca sərpişdiririk. İkinci lavaşımızı götürürük. Onu da belə parçalara bölürük. Və yenə də sos əlavə edirik üstünə. Digər layımız kök olacaq. Kökü də elə belə əlimizlə qarışdırırıq və bura sərpişdiririk. Kök xoşlamırsınızsa, bunu başqa bir şeylə əvəz eləyə bilərsiniz. Təkcə ət və kartofla eləyə bilərsiniz. Bu sizin zövqünüzə baxır. Kökü də əlavə eləyik. İndi yenə də lavaş. Artıq axırıncı layımızı sərdik və burada sosumuzdan əlavə edirik. Və əti də soğanla qarışdırmışdıq. Nə qədər dalğalı olsa, o qədər gözəl olunacaq. O
Burada parça parça olan lavaşlarımız var. Bunları da böyle koyuyorum. Hatta bir sırada lavaş koymak olur. Lakin bence kifayetti. Bunu bu cür eleyip sobaya da koyabilirsiniz veya ikisine. İndi ben tamamen kapağını örteceğim. Böreğimizi uyuz buyuz pişirdi ve indi boş kabımıza alabiliriz. Ay istedi. İndi böreğimizi kesey. Ve sizinle bir yerde tamına bakaq. Kesilmedi. Boş kabımızı koyaq. Ve bakın ne güzel bir görüntüsü var. Baxın, hər qatı başqa-başqa rənglərdə özü eşidirsiniz xırçıltısını. Xırt-xırt. Üzərinə də bir qaşıq qatıq. Rənglərinizi yazın və yenə də görüşərik sizinlə. İndidən hazırlayanlara, yiyənlərə nuş olsun və like-larınızı rəylərinizi əsirgəmək, videonu paylaşılmaq yadınızdan çıxmasın. Hələlik isə sizinlə xudahafiz edirəm. Sağ olun, sağ ola qalın. Video axıracağım. Baxdığınız üçün təşəkkür edirəm. Xudahafiz.